Salam, hər vaxtınız xeyir olsun dəyərli komandamız. Başda direktorumuzun da adını çəkək, Səbiyə xanım, Xatirə xanım olmaqla, yəni belə bir videoda istədim onların da adlarını çəkəm. Komandamızın adını çəkirəm. Qrupa istədim bunu belə danışam, yükləyəm. Bu mənim 30 ballıq mallarımdır. Vurmuşdum hədiyyəmlə birlikdə. Burada 2 dənə ətirdir. Sonra bu təmizləyici vasitələrdir. Üz üçün, əl üçün. Sonra bu da onu kimi. Bu da duş gelidir. Burada mən, bu da kataloqum. Burada mən 30 ballıq üçün 60 manat olmuşdu, az qalmışdı. Bu mənim 2 dənə kuponumdur. Burada da 50 balımı tamamlamaq üçün 20 ballıq aldığım məhsullardır. Bunlar yenə belə də kuponum da oldu. Bu da 20 bal. Opşu bunlar elədi 50 balım. 3 ədəd də kuponum var. Sağ olsun Faberlic, sağ olsun Xatirə xanım. Bu da mən bu 30 balı tamamladığım üçün olan hədiyyəsidir Xatirə xanımın. Bu Xatirə xanımın şəxsi özünə aiddir də. Yəni bu düzdür, direktorumuz da qoymuşdu. Mən ondan da qazanmışdım hədiyyə. Bu da Xatirə xanımın şəxsi hədiyyəsidir, yəni. Faberlic də sağ olsun, Xatirə xanım da, direktorumuz da. Kimsə deyir ki, Faberlic belə. Yəni Faberlicin mallarını işlədənlər hamı bilir. Mallar superdir, keyfiyyətlidir. Faberlic, yəni bax belə aksiyalardan yararlanırıq. Mallar endirimə düşür, ambara gələn mallar aksiyalara düşür. Gərək tez çox sağ olsun Xatirə xanım. Ona görə də bizə məlumat verir ki, yəni yararlanın, siz də irəli gəlin. Hər bir xanımın alışını, verişini Allah xeyirli eləsin. Uğurları da bol olsun. Nəysə bugün belə bir istədim, belə bir video çəkəm ki, video ilə qoyum bunu qrupa, aldığım malları. Opşum mən də bu 50 balımı tamamladım. Bu da mənim mallarımdır, o da hədiyyəmdir. Allah hər kəsə aldıqlarını düşərli eləsin. Sağ olun.